27 sentyabr. Azərbaycanın igid oğlanlarının anım günüydü. Abşeronun icra hakimiyyətinin bəstədiyi, Zakir Qaralovun qohumu Mehriban Qaralova, Abşeron rayonunun səhiyyənin baş həkimi, gəlib Şəhidlər Xiyabanına qırmızı donda şəhidlərimizi ziyarət eləməyə. Mehriban Qaralova qanında erməni qarışığı olması bu 100%-dir. Çünki bilirsiniz ki, Zakir Qaralov anası ermənidir, anasının da adı Dusyadır. Deməli, bəs görəsən, yüksək rütbəli məmurlar həmən bu ləçəri orada görəndə nəyə görə qovmadılar? Nəyə görə ona öz iradlarını bildirmədilər? Nə üçün həmən bu ləçər şəhidlər xiyabanında qırmızı donla hərlənməli idi? Bilirsiniz niyə? Çünki öz evladı gedib müharibədə iştirak eləməyib və şəhid olmayıb, qazi olmayıb. O bilmir ki, şəhid anası olmaq nə deməkdir? Şəhid bacısı olmaq nə deməkdir? Şəhidin həyat yoldaşı olmaq nə deməkdir? Bunlar üçün bu şeylər yaddır. Ona görə də Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı diləyirəm Allahdan. Bax beləsinə fahişələri, ləçərləri sizə tanıtmaq mənim bir vəzifəmdir. Bu Mehriban Qaralova dərhal işindən azad olunmalıdır və Abşeronun icra başçısı İradə Gülməmmədova bunu necə bəstəyir, elə də İradə də rədd olub bununla bir yerdə istefaya getməlidir. İndi isə Azərbaycan hakimiyyəti sizin hərəkətinizi gözləyirik və bu ləçərin Azərbaycan xalqından üzr istəməsini tələb edirik. Məndən isə bu qədər. Hüseyin TV-də qalın. Bura çox maraqlıdır.